əvvələ və lahuma baxaq və lahum və bağlayıcıdır. Ləhum dediyimiz kimi li ön qoşması və hum demək ki, bitişən əvəzliyindən ibarətdir. Xəbər müqəddəmdir, yəni önə keçmiş xəbərdir. Yəni onlar üçün vardır, nədir? Dırdır. Bax, burada bu xəbər şəkilçisidir. Demək, bu li və hum demək, li ön qoşması və hum bitişən əvəzliyindən ibarətdir və önə keçmiş xəbərdir. İndi keçək növbəti sətrə. Azəbun, bir əzab, mübtəda müəxxərdir. Yəni, sonda gələn mübtədadır. Azəbun, demək, özü isimdir. Demək, mübtədadır. Burada əlimun isə nədir? Sifətdir. Azəbun, əlimun isə demək, uzlaşan təyini söz birləşməsidir. Uzlaşan təyini söz birləşməsi ərəb dilində cinsə, hala, kəmiyyətə, müəyyənlik və qeyri-müəyyənliyə görə